Hər vaxtınız xeyir. Fırlanma cisimlərindən, silindir və onun müstəvikəsiklərinə baxaq. Mövzunun izahını ayrı olaraq çəkəcəm, amma ki, hələ ki, sual izahlarına baxaq. Deməli, birinci sualda deyilir ki, silindirin yan səthinin sahəsi düsturunu tapmaq lazımdır. Silindirin yan səthinin sahəsi S-yan bərabərdir 2πRH düsturu ilə hesablanırdı. İki nömrəli düsturda silindirin oturacağının sahəsinin onun ox kəsiyinə sahəsindən danışır. Deməli, ikinci. Deyir, silindirin oturacağının sahəsinin onun ox kəsiyinə sahəsinə nisbəti. Ox kəsiyinə sahəsinə nisbəti kökdə 3 pi bölünsün 4 deməkdir. Mən də ox kəsiyinin düsturunu yazıram. Silindirin ox kəsiyinin sahə düsturu, oturacağının düsturu pi r kvadratıdır. Ox kəsiyinin sahə düsturu 2 rh-dır. O da bərabərdir. Pi-lər ixtisar gedər burada. R-lər ixtisar gedər. Yuxarıda qalacaq kökdə 3. Burada 4-ü də 2-yə bölsəm 2 qalar. Bərabərdir R bölünsün H qalar. Buradan da alıram ki, 2 dənə R bərabərdir H kökdə 3-ə. İndi gələrəm bir dənə silindir əslində düzbucaqlı formasına da çəkə bilərəm. Sadəcə düzbucaqlı formasına çəkmirəm ki, gözünüz alışsın. Deməli, bu silindirin ox kəsiyidir. Fikir verin, bax bura. Bu ox kəsiyidir. Burada da bir dənə diaqonalın keçirdik. Bizə deyir ki, silindirin ox kəsiyinin diaqonalı ilə oturacaq müstəvisi arasındakı bu bucağı tapmaq lazımdır. Baxın bunu. Deməli, bizdə 2 R-miz H kökdə 3-dür. Bura özü H-dır hündürlük, elə deyilmi? Bura da 2 R-dir. Mənə deyir ki, 2 R-im H kökdə 3-dür. Yəni, bura H kökdə 3-dür. Onda belə çıxır ki, bu bucaq 60 dərəcədir ki, 60 dərəcəli bucağın qarşısına ekat et, 30 dərəcəli bucağın qarşısına ekat etdən kökdə 3 dəfə böyük olur. Yüksə, onda buradan belə çıxır ki, nəticəyə gəlmək olur ki, bu bucaq 30 dərəcədir və yaxud digər qayda ilə qarşıdakı katetin bitişik katetə nisbətindən də yazmaq olar. Tangens alfa bərabər idi. H-ı bölərdim H kökdə 3-ə. Elə deyilmi? O da eləyəcək H-lar gedər 1 bölünsün kökdə 3 qalar. Tangens 1 bölünsün kökdə 3-ə harada alır? 30 dərəcədə. Elə də yazmaq olar. Daha sonra 4 nömrəli suala baxaq. 4 nömrəli sualda deyilir ki, silindirin hündürlüyü və oturacağının diametri 3 dəfə artırılarsa, onun həcmi necə dəyişər? Silindirin həcm düsturu V bərabərdir. Pi r kvadratı H ilə hesablanır. Mənə deyir ki, hündürlüyü və oturacağının diametrini 3 dəfə artırsaq, hündürlüyü də oturacağının diametrini də 3 dəfə artırıram. Diametri özü 2 r deməkdir. Elə deyilmi? Yəni, bu diametrin yerində diametr özü ilə radiusdan düz mütənasibdir. Hündürlüyünü də 3 dəfə artırıram, 3 haş olur. Radiusu da 3 dəfə artıranda 3 yerin kvadratı olar. 3 yerin kvadratı bu eləyəcəyi 9, bu da eləyəcəyi 3 yer haş. Yanda da pi. Yəni, 9-u 3-ə vuraram, 27 dəfə artar. 6 nömrəli suala baxaq. 6 nömrəli sual deyilir, silindirin oturacağının radiusu 3-dür, hündürlüyü 8 olarsa, ox kəsiyinin diaqonalını tapmaq lazımdır. Yenə bir dənə silindir keçək. Oturacağının radiusu deyirsə, bura 3-dür. Hündürlüyümüz 8-dirsə, bura 8-dir. Bizə deyir ki, ox kəsiyinin diaqonalını tap deyir. Bu ox kəsiyi bunun düzbucaqlıdır silindirin. Baxın, ox kəsiyi budur. Ox kəsiyi düzbucaqlıdır. Bu düzbucaqlının diaqonalını soruşur. Bu düzbucaqlının diaqonalını da soruşursa, bu radiusu 3-dürsə, bura da 3-dür. Onda olacaq bir katet 6, digər katetdəki 8-dir. 6-nın kvadratının üzərinə 8-in kvadratını gəlsəm, eləyəcək Pifaqordan burada 10. Bir şey o bizdən diaqonalı soruşurdu. Daha sonra 6-nı yazdım, 8 nömrəli suala baxaq. 8-də deyilir silindirin ox kəsiyinin sahəsi. Silindirin ox kəsiyinin sahəsi 2 RH düsturuna hesablanır. Ox kəsiyinin sahəsi 6 bölünsün pi-dir. Bizə deyir silindirin yan səthini tap. Silindirin yan səthinin sahəsi hansı düsturuna hesablanırdı? 2 pi RH-la. Buradan da tənasib kimi vurub açsam, belə çıxır ki 2 pi RH-ım elə 6-dır. Onda belə çıxır ki bu da S-yanın 6-dır. Aydın da yəqin ki, daha sonra isə 10 nömrəli suala baxaq. 10 nömrəli sualda nə deyilir? Deyir ki, silindirin yan səthinin sahəsi oturacağın sahəsindən 5 dəfə böyükdür. Yan səthinin sahəsidir, oturacağın sahəsindən 5 dəfə böyükdür. Yan səthinin sahəsinin düsturu hansı idi? 2 pi rh. Oturacağın sahəsi pi r kvadratı idi, elə deyilmi? O da bərabərdir 5. Onun oturacağının radiusunu hündürlüyünə nisbətini tapın. Pi-lər gedər, r-lər gedər, qalacaq h bölünsün r, bərabərdir 5-i də böləcəyəm 2-yə. Onda buradan belə çıxır ki, mənə deyir ki, onun oturacağının radiusunu hündürlüyünə tapır. Yəni, R-in H-ə nisbətində. Yəni, bunu tərsinə çevirmişəmsə, digərinə tərsinə çevirirəm. 2 ilə 5 ilə tərsinə çevirsəm, 5-də 2 olacaq. Yəni, 2 bölünsün 5 nisbətində. D variantı.
Daha sonra 12 nömrəli suala baxaq. 12 nömrəli sualda deyilir, silindirin oturacağının sahəsi S-dir. Yəni, oturacağının sahəsi pi r kvadratım S-dir. Ox kəsiyinin sahəsi isə, yəni 2 RH-ım isə Q olarsa, silindirin tam səhətinin sahəsini tapmaq lazımdır. Silindirin tam səhətinin sahəsi də S-yan üzərinə gəlinsin, 2 dənə S oturacaq deməkdir. S-yanın düsturu özü necə idi? 2 pi RH, elə deyilmi? Üzərinə gəlinsin, S oturacağın düsturu da ki, bizə deyir ki, 2 dənə S oturacaq pi R kvadratıdır. O da 2 dənə S-dir. Bərabərdir. 2 RH, bax bu 2, bu R, bu H. Bunların yerinə Q qoysam, vurulsun pi qalar təkcə, üzərinə gəlinsin 2 dənə S. Cavab belə bir şey olar. Yəni, onun sahəsini tapo deməkdir ki, yalnız elə eləməliyik ki, orada verilən ədədlər qalsın da, başqa bir ədəd qalmasın. Daha sonra 14 nömrəli suala baxaq. Deyir, silindirin oturacağının radiusunu dəyişmədən hündürlüyünü neçə dəfə artırmaq lazımdır ki, onun həcmi 8 dəfə artsın. Silindirin həcm düsturu V bərabərdir, pi r kvadratı H-dır, elə deyilmi? Mənə deyir ki, radiusu dəyişmirsən, yəni radiusdan işin yoxdur. Mənə baxıram ki, həcm hündürlüklə düz mütənasibdir. Ona görə, əgər məndən, nə deyir orada, həcmi 8 dəfə azaltmaq istəyirsən, 8 dəfə artırmaq istəyirsə, deməli, hündürlüyü də 8 dəfə artmalıdır. Yox, əgər radiusu 8 dəfə artırsaydı, həcmi 64 dəfə artacaqdı, çünki kvadrat olduğuna görə. Amma hündürlüklə düz mütənasib olduğuna görə, həcmi 8 dəfə artırmaq, elə hündürlüyü 8 dəfə artırmaq deməkdir. 15 nömrəli suala baxaq. Deyir, silindirin ox kəsiyi diaqonalı 8 kökdə 2 cm bərabər olan kvadratdır. Bir dənə silindir çəkək. Deyir, silindirin bu ox kəsiyi. Ox kəsiyi demişdik, düz bucaqlıdır. Amma bizə bu səfər deyir ki, kvadratdır. Kvadratdırsa, onda bura 2 yerdir, bura da H-dır. Kvadratda bütün tərəflər bərabər olduğuna görə 2 yerimiz bərabər də H olur. Ox kəsiyi deyir, diaqonalı 8 kökdə 2 bərabər olan kvadratdır deyir. Yəni, bu diaqonal 8 kökdə 2-dir. Onda bu diaqonal, kvadratın diaqonalının düsturu hansıdır? A bərabər, diaqonal bərabərdir, A kökdə 2-dir, elə deyil. Onda mən gətirib diaqonalın yerinə 8 kökdə 2 yazsam, bu bərabərdir 8 kökdə 2, yəni tərəfi tapmaqdan ötürü. Kökdəkilər getsə, A-mız 8 qalar. Onda belə çıxır ki, H-da 8-dir. 2 yerimiz də 8-dirsə, R-miz 4 olar. Məndən nə soruşur? Silindirin oturacağının radiusunu tapmaq lazımdır. Oturacağın radiusunu belə tapdıq ki, 4-dür. Daha sonra 17 nömrəli sualda nə deyilir? Deyir, silindirin hündürlüyü 8-dir. Ox kəsiyinin sahəsi, yəni 2 dənə RH 40-dır. Silindirin oturacağının sahəsini tap. H-ın yerinə 8 qoysam, onda olacaq 2 vurulsun, R vurulsun 8 bərabərdir 40. Buradan R-miz bərabər eləyəcək. 2 tam onda 5-ə. Mənə deyir, oturacağının sahəsini tap. Silindirin oturacağının sahəsi də dairə olduğuna görə dairənin pi r kvadratını hesablanan. R-in yerində 2.5 qoysam, eləyəcək 6-dan %25 pi. Daha sonra 18 nömrəli suallarla baxaq. 18-də deyir, bərabər tərəfli silindirin, bərabər tərəfli silindirdə bir axları göstərdik ki, H-mız 2 yerə bərabərdir. Çünki bura 2 yerdirsə, bura H-dirsa, H bərabərdir, 2 yer olur. Deyir, bərabər tərəfli silindirin tam səhətinin sahəsi onun oturacağının sahəsindən neçə dəfə böyükdür. Tam səhətinin sahə düsturu hansıdır? S tam bərabər idi 2 pi RH, üzərinə gəlinsin 2 pi R kvadratı. Belə idi də düsturumuz. Mən də H-ların yerində neçə qoyacağım? H-ların yerində gətirib 2 yer qoymalıyam. Onda 2 yer qoysam, 4 pi r kvadratı, üzərinə gəlinsin 2 pi r kvadratı. Bu da eləyir 6 pi r kvadratı. Bu, tam səhətinin sahəsidir. Deyir, tam səhətinin sahəsi oturacağın sahəsindən neçə dəfə böyükdür? Oturacağın sahəsi də pi r kvadratıdır. 6 pi r kvadratını da pi r kvadratına bölsəm, cavab eləyəcək 6 dəfə böyük. 20 nömrəli suala baxaq. Deyir, silindirin hündürlüyü 2 h-a bərabərdir. Yaxşı. Silindirin hündürlüyü 2 h-a bərabərdir və ox kəsiyinin diaqonalı oturacaq müstəvisi ilə fi dərəcəli bucaq əmələ gətirir. Bunun ox kəsiyi düz bucaqlı idi. Ox kəsiyinin diaqonalı oturacaqla fi dərəcəli bucaq əmələ gətirir. Bax buradır. Bucaq əmələ gətirir. Sonra silindirin yan səhətinin sahəsini tapın. S yan bərabər idi 2 pi RH. Deməli, biz nəyə fikir verməliyik? Bizdə ancaq hündürlükdən danışır və bucaqdan danışır. Yəni, mən elə eləməliyəm ki, mənə verilən düsturda ancaq 2 H-dan fi iştirak eləməlidir. Başqa heç nə, bir də bucaq ola bilər. Sinus, kosinus, tangens, kotangens. Amma məndə bu 2 pi H var, H-ın da yerinə gətirib 2 H qoyacağım. Çünki deyir, H-ım 2 H-a bərabərdir. Amma R-in düsturu yoxdur. R-in düsturu da yoxdursa, R-də baxın buradır. Fikir verin. Birinci bura diaqonal qoyaq.
Onda mən yazaram ki, kotanges fi bərabər idi bitişik katetin qarşıdakı katetin nisbəti. Yəni D-nin 2 haşa nisbəti. D-də 2 dənə radiusa bərabərdir. Yəni 2 yeri bölünsün 2 haş. İkilər də ixtisar gedər. Buradan R-i tapsam, R bərabərdir. Haş kotanges fi. Bunu tapdım. Gətirib hamısını yerinə yazaram. Bərabərdir. 2 pi vurulsun. R-in yerində yazaram. Haş kotanges fi. Vurulsun. Haşın da yerində 2 haş yazaram. Vəsio. Bu da eləyər 2-ni 2-yə vuraram. 4. Pi qalar. Haş kvadratı kotanges fi. Elə ancaq verilən ədədlərdən istifadə elədim. Bu da elədir. Silindirin yan səthinin sahəsi. Daha sonra 21 nömrəli suala baxaq. 21 nömrəli sualda deyilir ki, silindirin oturacağının sahəsinin onun ox kəsiyinin sahəsinə nisbəti. Silindirin oturacağının sahəsi deyirsə, oturacağının sahəsi dairə olduğuna görə pi r kvadratıdır. Ox kəsiyinin sahəsi isə 2 r h-dır. Deyir, bunun buna nisbəti pi bölünsün 4-dür. Pi bölünsün 4-dürsə, pi-ləri ixtisar eləyərəm, r-ləri də ixtisar eləyərəm, gedər. Qalacaq r bölünsün 2 h bərabərdir 4-də 1. Elə 4-lə 2-ni də ixtisar eləyim. R bölünsün haşımız bərabərdir 2-də 1-ə. Bunu aldıq. Və yaxud digər tərəfdən yazaram ki, haşımız bərabərdir 2-yə. Düzdürmü? Mən də bilirəm ki, silindirin ox kəsiyi düzbucaqlı idi. Yəni bu haşım bu 2-yə bərabərdir. Fikir verin, bura 2 yerdir, burada haşdır. Mənə də deyir ki, bu bucağı tap. Baxın. Haş 2 yerə o vaxt bərabər ola bilər ki, burada 45 dərəcəli bucağa mənə gəlsin. Burada da 45 dərəcəli bucağa mənə gəlsin. Diaqonallar arasındakı bu bucağı istəyir 90 dərəcə. Və yaxud da ki, düz bucağının düz heçnəni. Buradan 90 dərəcəni tapırıq. Daha sonra 23 nömrəli məsələyə baxaq. 23 nömrəli məsələdə nə deyilir? Deyir ki, bu qəşəng məsələdir. Diqqətlə qulaq asaq. Silindirin ox kəsiyinin diaqonalı 8 sm-dir. Buna diqqətlə qulaq asaq. Əvvəlcə videonu dayandırıb özünüz yaza bilsəz daha yaxşı olar. Sonra səhvimizə baxın. Yəni müxtəlif variantlarla eləmək olar bu məsələni. Ox kəsiyinin diaqonalı 8-dir. Və oturacaq müstəvisi ilə 15 dərəcəli bucağı mənə gətirir. Silindirin yan səthinin sahəsini tapmaq lazımdır. Yaxşı, bura 2 yerdir. Burada haşdır. Silindirin yan səthinin düsturu da S-yan bərabər idi. 2 pi r haşdan hesablanırdı. Əvvəlcə mən yazaram ki, sinus 15 dərəcə bərabərdir. Qarşıdakı katetin hipotenuza nisbəti, yəni haşın 8-ə nisbəti. Daha sonra kosinusa görə eyni düsturu yazaram. Kosinus 15 dərəcə bərabərdir. 2 r-in 8-ə nisbəti. Mənə də haş və r-lər lazım olduğuna görə hər ikisindən gətirib onu yazaram. Buradan yəni haşı tapsam 8 dənə sinus 15 dərəcəyə bərabər olar. Buradan 2 yeri tapsam 8 dənə kosinus 15 dərəcəyə bərabər olar. Hər tərəfi də 2-yə bölsəm 4 dənə kosinus 15 dərəcəyə bərabər olar. Bu yerin düsturudur, bu haşın düsturu. Diqqətli olun, gətirib bu düsturları burada yerinə yazaram. Yazaram S-yan bərabərdir 2 pi, r-in yerində 4 dənə kosinus 15 dərəcə, haşın yerində 8 dənə sinus 15 dərəcə. O da bərabərdir. Baxın, bunun bu hissəsi kosinus 15, sinus 15, bir də vurulsun bu 2. Sinus 2 alfanın açılış düsturudur. Hansı düsturdur müəllimə? Sinus 2 alfa bərabər idi. 2 dənə sinus alfa, kosinus alfa. Yəni sinus alfa, kosinus alfa var, ikisi də var. Deməli, bu ifadə 4-ü vuraram 8-ə. Eləyəcək 32 pi sinus 15 dərəcə. Sinus 15 dərəcənin də 15-i vuraram 2-yə. Yəni sinus 30 dərəcə. Sinus 30 dərəcənin ədədi qiyməti 2 ilə 1-dir. 32 pi-ni 2 ilə 1-ə vuraram. Bu da eləyəcək 16 pi cavabımız. Daha sonra 24 nömrəli məsələyə baxaq. Deyir, ox kəsiyinin diaqonalı kökdə 61 olan silindirin. Ox kəsiyinin diaqonalı. Bu diaqonalımız kökdə 61-dir. Oturacağının radiusu 2,5-dir. Radiusu 2,5-dirsə, bax bura. Bura da 2,5-dir. Onda diametr olacaq 5. Onda bu haşımız bərabər olar. Qoy buradan yazım. Haş bərabər olar. Kökdə 61-in kvadratı 61 minus 5-in kvadratı 25. Bu da eləyəcək 4... 6, 36. 36-dan da haş çıxır ki, 6-dır. Deyir, ox kəsiyinin sahəsini tapsın. Ox kəsiyinin sahə düsturu da 2 r haş idi. R-miz bizim 2,5-dir. Haşımızdakı 6-dır. Bu da eləyəcək 30. Hamısını bir-birinə vursam. Daha sonra 26 nömrəli məsələyə baxaq. Deyir, silindirin hündürlüyü onun oturacağının radiusundan 3 dəfə böyükdür. Yaxşı, silindirin hündürlüyü
onun oturacağının radiusundan 3 dəfə böyükdür. Yəni bura R-dir, bura da R-dir. Bu hündürlük deyir, bu radiusdan 3 dəfə böyükdür. Yəni 3 R-dir. Deyir, onun tam səthinin sahəsi 128 pi olarsa, silindirin oturacağının radiusunu tapmaq lazımdır. Yaxşı. O da tam səthinin sahəsi üçün düsturu yazdım. S tam bərabərdir. Yazaram. Yan səthinin sahəsi 2 pi rh. Üzərinə gəlinsin 2 dənə pi r kvadratı. Mənə də verib ki, bu bərabərdir 26-nı eləyirdim də 128 pi-yə. Hər tərəfi pi-lərə bölsəm gedər. Hər tərəfi 2-yə bölsəm rh üstə gəlinsin r kvadratı 2-lərə də bölürəm, düzdürmü? R kvadratı bərabərdir 128-i 2-yə bölsəm eləyəcək 64. Mən də bu h-ın yerində gətirib 3 yer yazacağım. 3 yer yazacağım. Niyə görə? Çünki özü deyir. 3 yer yazsam, eləyəcək 3 yerin kvadratının üzərinə r kvadratı gəlsəm 64. 64-ü 4-ə bölərəm. 16 eləyər. Elimizdəki 4 alınır. Məndən nəyi soruşur? 26-dan. Məndən də radius soruşur. Radiusumuz 4 eləyir. 28 nömrəli suala baxaq. Bərabər tərəfli silindir. Bərabər tərəfli silindir. O demək idi ki, ox kəsiyi kvadrat olsun. Yəni h-ımız bayaqlarda dedik 2 yer olsun. Ona görə baxın, bura 2 yerdir, bura h-dır. Yəni bərabər tərəfli silindir deyirsə, o dəqiqə yazıram, h bərabərdir 2 yer. Bərabər tərəfli silindirin həcmi 54 pi-dir. Həcmimiz silindirin həcmi düsturu hansı idi? Pi r kvadratı h. Bərabər idi 54 pi-yə. Pi-lər gedər, h-ın yerində 2 yer yazsam, 2 r, bu da r kubu. Olacaq 2 r-in kubu bərabərdir 54. R kubunuz bərabər eləyər 27. Hansı ədədin kubu 27-dir? 3. Deyir, ox kəsiyinin sahəsini tap. Onda R-miz 3-dürsə, bura 6 olacaq. Bura 6-dırsa, kvadrat da xalxı. Bura da 6 olacaq. Yəni, h-mız da 6-dır. Mənə deyir, ox kəsiyinin sahəsini tap. Ox kəsiyinin sahəsi deyirsə, 2 R h-nə hesablanır. R-miz 3-dür, h-mız da ki 6-dır. Cavab verəcək 36. Hamısını bir-birinə vursam. Daha sonra 30 nömrəli suala baxaq. 30 nömrəlidə deyilir ki, həcmi 54 pi-dir, yəni pi r kvadratın h bərabərdir 54 pi-yə. Pi-lər gedər, qalar r kvadratı h-mız bərabərdir 54-ə. Ox kəsiyinin sahəsi isə 36-dır. 2 r h-ım isə bərabərdir deyir 36-ya. Onda bu 2 r h-ım 36-dırsa, r h-ım belə çıxır ki 18-dir, düzdürmü? Mən də bunu belə yazıram. R kvadratını yazıram. R vurulsun RH bərabərdir 54. Bu RH-ın yerində 18 götürsəm, R vurulsun 18 54-dürsə, R-miz bərabər olacaq 54-ü 18-ə bölərəm 3. Mənə nə deyir? Silindirin radiusunu tap. Radiusunu tap deyirsə, mən də radiusunu tapdım. Cavab elədir 3. 32 nömrəli suala baxaq. 32-də deyilir, silindirin yan səthinin sahəsi S yan 2 pi RH-dır. 64 pi-dir. Pi-lər gedər, RH bərabər olar. 64-ü 2-yə bölərəm, 32. Bunu aldım. Daha sonra ox kəsiyinin diaqonalı isə, baxaq, nə silindir çəkək. Ox kəsiyinin diaqonalı budur. Baxın, baxın. Ox kəsiyinin diaqonalını mənə verib ki, diaqonalı 16-dır. Ox kəsiyinin diaqonalının oturacaq müstəvisi ilə əmələ gətirdiyi bucağın dərəcə ölçüsünün kiçik qiymətini tapın. Və bu bucağın dərəcə ölçüsünün kiçik qiymətini tapır. Tapın deyir. Bura 2 yerdir, burada h-dır. Ona görə mən də belə yazıram. Fikir verin. Yazıram ki, bura bir dənə alfa qoyaq. Sinus alfa bərabərdir h bölünsün qarşıdakı katetin hipotenuza nisbəti. Kosinus alfa bərabərdir 2 yerin hipotenuza nisbəti. Bitişik katetin hipotenuza nisbəti. Burdan h bərabərdir 16 dənə sinus alfaya. Və yaxud ki, məsələyə oxşayıram. Burdan da 2 yer bərabərdir 16 dənə kosinus alfaya. Hər tərəfi 2-yə bölsəm, r bərabərdir 8 dənə kosinus alfa olar. Bax, bunu da aldım. Bunu da aldım. Gətirib burada yerinə yazaram. Bax, burada. R-in yerində yazacağım 8 dənə kosinus alfa vurulsun. H-ın yerində 16 dənə sinus alfa. Mən də bayaqları sizə dedim axı, sinus 2 alfanın açılış düsturu var idi. Necə idi? Sinus 2 alfa bərabər idi. 2 dənə sinus alfa vurulsun kosinus alfa. Gətirib yerinə qoyuram. 8 ilə 16-dan 16-nı 8 vurulsun 2 kimi yazaram. 8-i 8-ə vuraram 64. Vurulsun 2 dənə sinus alfa kosinus alfa. Baxın, bunları yan-yana yazdım. Bərabərdir 32. Bu da sinus 2 alfanın düsturudur. Sinus 2 alfa bərabərdir. 32-ni bölərəm 64-ə.
O da eləyər 2-də 1. Aha, sinus 2-də 1 hansı qiymətdə alır? 2 alfa bərabər də 30 dərəcə olar. 30 dərəcəni də 2-yə bölsəm, cavab eləyər 15 dərəcə. Belə. Deməli, sonra arada qalan açıq tipli suallar hamısı asan suallardır. Bunlar da özünüzə görəcəksiniz işləyən qədər. Ona görə onları eləmirəm. 43 nömrəli suala baxaq. 43 nömrəli sualda deyilir ki, üzəri şokolad ilə tam örtülmüş silindir şəklindəki dondurmanın oturacağının radiusu 2.2-dir. Deyir, bunun üzəri şokoladla örtülüb. Bunun üzəri şokoladla örtülübsə, baxın, bunlar hər tərəfdən belə şokoladla örtülüb. Baxın, belə bir şeydir. Hər tərəfdən şokoladla örtülüb. Şəkildəki dondurmanın oturacağının radiusu 2.2-dir. Bax, bu bütün radius 2.2-dir. Hündürlüyü isə 6.4-dür. Şokoladın qalınlığının 2 mm olduğunu bilərək, 1 cm-lə verib, 1 mm-lə. 2 mm-imiz 0.2 cm-dir. Dondurmanın şokoladsız hissəsinin. Bu dondurmanın, bax, buralar hamısı şokoladdır. Bax, buralar, bax. Buralar hamısı şokoladdır. Şokoladsız hissəsinin həcmini tapın deyir. Şokoladsız hissəsinin həcmi, bax, bu hissəsidir. Əvvəlcə mən radiusu bilməliyəm, daha sonradakı hündürlüyü bilməliyəm. V bərabərdir, PR kvadratı H-dan hesablayacaq, düzdür mü? Əvvəlcə radiusu tapaq. Radiusa fikir verin, bu hamısı 2.2-dirsə, bu qalınlığı da mənə 0.2 verib. Yəni 2.2-dən bu 0.2-ni çıxaram, buranı alaram. R alaram. R-miz də bərabər olar, 2.2-dən çıxaram 0.2-ni. R-miz olacaq 2. Daha sonra bunun hündürlüyünü tapmalıyam. Hündürlük də bax buradan bura qədərdir. Bax, belə göstərsəm daha yaxşı bəlkə bilərsiniz. Hündürlük də buradan bura qədərdir. Buradan bura qədər tapmaq üçün artıq məsafəni həm buradan ikisini çıxıram, həm buradan çıxıram o 0.2-ni, hər ikisindən çıxıram. Yəni hündürlük 6.4-dürsə, yuxarıdan da 0.2 çıxsam, aşağıdan da 0.2 çıxsam, ümumilikdə 0.14 sm çıxmış olaram. Bu da eləyər 6 sm hündürlüyüm olar. H-im də eləyəcək 6. İndi həcmini tap deyir. Həcmini tapmaq üçün yerinə qoyaram. R-in kvadratı, 2-nin kvadratı 4, vurulsun 6. Bu da eləyəcək 24 pi. Daha sonra 45 nömrəli suala baxaq. 45 nömrəli sualda deyilir ki, silindirin yan səthinin açılışı diaqonalı 8 cm-ə bərabər olub. Silindirin yan səthinin açılışı, bayaqlar dedik ki, düzbucaqlıdır. Deyir, diaqonalı 8 cm-ə bərabər olub. Bu diaqonal 8 cm-dir. Oturacaqla 30 dərəcəli bucağı əmələ gətirir. Əmələ gətirən düz bucaqlıdır. Silindirin həcmini tapmaq lazımdır. Yenə silindirin həcmini düsturun yazıram. Pi r kvadratı h-dır. Bura fikir verin, bura 2 r-dir. Silindir kimi fikirləşdirəsiniz. Bura h-dır. 30 dərəcəli bucağın qarşısına katet hipotenuzun yarısıdır. 4-dür. 60 dərəcəli bucağın qarşısına katet isə 4-dən kökdə 3 dəfə böyükdür. Yəni 2 r-im 4 kökdə 3-dür. Burdan da r bərabərdir. 4 kökdə 3-ü 2-yə bölsəm 2 kökdə 3. R-i də aldım, h-ı da aldım. Gətirib yerinə qoyaram. Pi vurulsun. R-in yerində 2 kökdə 3-ün kvadratı vurulsun. H-ımız da 4-dür. Bu da eləyəcək 2 kökdə 3-ün kvadratı eləyəcək neçə? 12. 12-ni də 4-ə vuracağam. Eləyəcək 48 pi. Daha sonra belə. 47 qaldı. 47-ni də izah edeyim. 47-də deyilir ki, 47 qız kəli kötürlü məsələ idi deyəsəm. Doğranın 4 dm-dən az olmayan, radiusu 2 kökdə 3 dm olan su ilə dolu silindir formalı kənin oturacağı alfa müstəvisi üzərindədir. Bir dənə alfa müstəvisi çəkək. Fərz edin ki, bu alfa müstəvisidir. Deyir, bu silindirin oturacağı bir üzü alfa müstəvisi üzərindədir. Onda bunun bir üzü alfa müstəvisi üzərindədirsə, səliqəli çəkim şəkli. Baxın, belə bir silindirdir də bu. Alfa müstəvisinin üzərindədirsə. Yaxşı. Radiusdakı 2 kökdə 3-dür. Bunun da radiusu 2 kökdə 3-dür. Bax, bura. Yaxşı. Su ilə dolu olan silindir formalı kənin oturacağı bu alfa müstəvisidir. Alfa müstəvisi üzərində kənin doğranı alfa müstəvisi ilə 60 dərəcəli bucaq əmələ gətirir. Kənin doğranını alfa müstəvisi ilə 60 dərəcəli bucaq əmələ gətirirsə, bu alfa müstəvisi ilə əmələ gətirilən bucaq 60 dərəcə buradır. Deyir, əmələ gətirilən əyildikdə kəndə neçə litr su tökülər? Yaxşı, kəndə neçə litr su tökülər deyirsə, fərz edin ki, baxın belə bir şey çəksən. Bu kəndən bu su tökülənə qədər əvvəlcə məntiqi cəhətdən onu bilmək lazımdır. Bu içindəki bu su tökülənə
həmin suyun səviyyəsi bax bu düz xəttlə paralel olur. Axı paralel olana qədər tökülür oradan. Deməli paralel olana qədər töküldüyünə görə baxın burdakı su fərz edin ki bu qədər su töküldü. Bura qaldı su hissəsi. Mən prosesi çox rəngləmək istəmirəm. Burada qalır su, bura olur, qalır boş hissəsi. İndi diqqətli olun. Onda bu boyla paralel olduğuna görə bura 60 dərəcədirsə, daxili çarpaz olduğuna görə bura da 60 dərəcədir. Bax bura da 60 dərəcəli bucaqdır. Onda bura 60 dərəcəli bucaqdırsa burada bir dənə düz bucaqlı üç bucaq yaratsam, ki mən bilirəm ki bu radius 2.3, 2.3. Bu da eləyəcək 4 kök döyüşdür diametr. Bura 60 dərəcədirsə, burada 30 dərəcədir. 90 dərəcəm də burada var. Çünki burada 90 dərəcəm var idi. 30 dərəcəli 30 dərəcəli bucağın qarşısındakı katet 60 dərəcəli bucağın qarşısındakı katetdən 4 kök döyüşdən. Kök döyüş dəfə kiçikdirsə onda bura olur 4. Onda burada da belə bir tezdən silindir yaranır. Diqqətli olun. Baxın tezdən bir belə bir silindir yaranır buradan. Bax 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 belə çəkin. Yəni kənin yarısı tökülür. Aydındır mı? Bax yarı hissəsi tökülür kənin. İndi bizə deyir ki, əyildikdə kən neçə litr su tutur. İndi kən neçə litr su tutursa, əvvəlcə bu boş hissəsinin, bax bu boş hissənin həcmini hesablaya bilərəm. O boş hissənin həcmini hesablamaq üçün V boşu hesablaya bilərəm. Onun da düsturu necə idi? O bütün V boşun həcmi ümumi kənin həcminin yarısına bərabərdir. Elə deyilmi? Bayaqları dedik. Onda 2-lə 1 olacaq pi r kvadratı h. İçinə gətirib yerinə qoyaram. 2-lə 1 pi vurulsun. R-in yerində 2 kökdə 3 qoyaram. 2 kökdə 3-ün kvadratı. H-ın da yerinə neçə qoyaram? H-ı almışam 4. O da bərabər eləyəcək. 2-lə 1 vurulsun pi. Bu eləyəcək 12 vurulsun 4. 48-i 2-yə bölsəm 24 pi. Şu cavab eləyər 24 pi. Yəni bizə də pi-nin qiymətini 3 verib. Bu da eləyər 72 pi. Bu qədər sadə.